Bax, sizin sual hardan geldi? Ondan geldi ki, bizdə məktəblərdə uşaqlara yemək versin. Verilsin, razı, gözəl. Büdcədə onun mənbəyini mənə göstərin, məmnuniyyətlə. Mən taparam şəxsən. Mən dövlət başçısı olsam, hakim partiyanın təmsilçisi, rəhbəri olsam, mən onu, on vəsaiti taparam, mən sizdən razıyam. İndi sözün düzü maraqlı ideyadır. Bəlkə də biz bununla bağlı bir araşdırma sifariş elədik. Mən soruşmasın, siz sayıq vaxtında yaşamışsınız da, düzdür. Onda da vermirlər də yeməyə, amma Avropada verirlər. Bəzən verirlər, bəzi yerlərdə verirlər, bəzən vermirdilər. SSR-i də kasıb ölkə idi, raketləri vardı, amma kasıb ölkə idi SSR-i. Bax, ona görə, demək, gəlirlər, gəlirlər, dövlətin gəlirləri olmalıdır ki, uşaqların məktəbdə yeməyini versin. Sonra o yemək üzərində nəzarət məsələləri var, keyfiyyət nəzarəti var. Hansı yağı verəcəklər? O ya uşaqları kökəltməyəcəkmi? Nəyəcək? Bu cəl institut, geniş institut, Elşəm təhsil sayəsini yaxşı bilir də. Sən o hər cür yeməyimi verəcəksən? Elə valideyn var ki, mən istəmirəm o yeməyi uşağı, sən bu nə yağdır? Valideyn nəzarəti, valideynin hələ indi biz təhsil üzərində nəzarətini qura bilmirik. Ki, proqram üzərində, kurikulum üzərində nəzarətini qura bilmirik. O yeməyi necə nəzarət edəcək? Müəllim, valideyn komitələri varmı, hansı ki, bunu effektiv nəzarət edə bilir? Amerikada var, məsələn. Avropada var, valideyn komitələridir. Hökmə şeylə, məktəblə dirənirlər, onu, bunu tələb edirlər, yerinə yetirirlər. Məktəbin heç bir halda cəsarəti çatmaz ki, keyfiyyətsiz yemək gətirsin, yedirtsin uşaq. Azərbaycanda olsa nə olacaq? Valideyn komitələri dövlət məktəbinə uyğun təsir edə bilərlər. Dövlət məktəbi deyəcək ki, mənim başçım nazirdir, sən kimsən gəlmişsin bura. Yeməyi də kimdə istəyirəm, sifariş edəcəm. Yaxşı? Yəni, bu sistemli şəkildə həll olunacaqsa, gəlin, çox yaxşı ideyadır. Təşəkkür edirəm ona görə. Mən bunu siyasi komitəmizlə fikirləşəcəm. Düzdür, respublikaçılığa bunun aidiyyatı azdır. Amma sosial bir mövzudur deyə bəlkə biz bunun araşdırmasını sifariş elədik ekspertlərə. Görək nə mümkündür eləmək bu sahədə.